İyun 23-cü saat 16:00 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkəçər rayonu ərazisindəki mövqelərindən Azərbaycan ordusunun Ermənistan-Azərbaycan dövlət sərhəddinin Kəlbəcər rayonu sayəsindəki mövqelərini atəşə tutub. Bu barədə publikaza Müdafiə Nazirliyindən məlumat verilib. Qarşı tərəfdən açılan snayper atəşi nəticəsində Hərbi qulluqçumuz Qızır Yaqub oğlu Fərman Telman oğlu şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin yaxınlarına dərin hüzünlə başsağlığı verir. Hazırda qeyd olunan istiqamətdə yerləşən Azərbaycan ordusunun bölmələri tərəfindən cavab tədbirləri həyata keçirilir. Ermənistan tərəfi bu kimi təxribat yolu ilə qəsdən iki ölkənin dövlət sərhəddində vəziyyəti gərginləşdirmək məqsədi güdür baş vermiş təxribata görə bütün məsuliyyət tam şəkildə Ermənistanın üzərinə düşür.